9 illik müəllimlik təcrübəmdə əsasən 2 qrup tələbələr görürəm. Mən bunları belə adlandırıram: proses yönümlü tələbələr və nəticə yönümlü tələbələr. İstərdim bunlar haqqında sizə danışım və sonra siz özünüz baxın hansı qrupdansınız. Baxın, əslində bunların heç birində səhvlik yoxdur. Nəticə yönümlü deyəndə o insanlar nəzərə tutulur ki, onlar konkret bir zaman dilimində hədəf qoyurlar və o hədəfə çatmaq üçün gecə-gündüz işləyirlər. Misal üçün, 3 aya ingilis dili öyrənəcəm. Deyilmi? Bugünləri bizim ölkəmizdə məşhur bir deyim var: 3 aya, 4 aya, 5, 6 aya ingilis dili öyrədən mərkəzlər və ona inanan insanlar. Lakin bu insanlar sonda nə ilə üz-üzə qalırlar? Mən sizə deyim, adama deyirlər ki, 3 aya dil öyrənəcəksən, həqiqətən də insan səhər axşam işləyir. Səhər axşam dedikdə, yəni nə tapşırıqlar verirlərsə, artıqlamasını da yerinə yetirir, hətta onun artığını eləyir, həvəslə kursa gedir, gəlir, oxuyur, öyrənir, yazır, pozur, müəyyən qədər danışır, lakin 3 ay tamamlanır və dostumuz ingilis dilində danışa bilmir. Təbii ki də bu mümkün deyil onsuz da başından, sadəcə o buna inanmışdı və sonra çıxır yenidən başqa kurs axtarışına və ona deyirlər ki, falan yerdə 6 ay sən öyrədəcələr və başlayır 6 ayda o kursa gedir, yenə də çalışır, işləyir, 6 ay tamamlanır, yenə də görür ki, kifayət qədər ingilis dilində danışa bilmir. Və bundan sonra artıq bir güvənsizlik başlayır. Artıq düşünür ki, bəlkə problem məndədir. Mən ingilis öyrənə bilmirəm, qavramam zəifdir və s. və s. kimi məsələlər. Lakin bu insan heç zaman bir zaman düşünmür ki, yəni dil öyrənilməsi əslində spesifik bir hədəflə limitlənməməlidir. Yəni dil öyrənməsi belə bir şey deyil axı. Mən bunu öyrəndim, çatdım finiş xəttinə, bitdi. Yəni məsəl üçün sən hansısa bir IELTS imtahanına hazırlaşarsan, bəli, gedərsən hazırlığa, sonra daxil olarsan imtahana, istədiyin balı yığarsan və bitdi məsələ. Götürərsən və o alət kimi 7 IELTS almışsan, IELTS-a nə üçün almışsan? Xaricə gedəcəksən, hansı işə qəbul olacaqsan və işini görərsən. Və bundan sonra bir də IELTS düşünmərsən. Lakin dil öyrənməsi belə deyil. Ona görə nəticə yönümlü insanlar bu mənada uğur qazana bilmirlər dil öyrənməsi. Lakin proses yönümlü insanlar, ki mənim də təbliğ etdiyim budur, onlar məsələyə bir qədər fərqli baxırlar. Onlar belə baxırlar ki, bu dil öyrənilməsi, əgər mən ingilis dilini öyrənirəmsə, mən bunu ömrümün sonuna qədər öyrənəcəm. Yəni öyrənəcəyəm dediyin, yəni ömrümün sonuna qədər praktik edəcəm. Yəni ömrümün sonuna qədər mən bunu dinləyəcəm müəyyən qədər gündə və danışacağam. Yəni misal üçün mən bəzən doğrudan təəccüb edirəm. Yəni adam deyir ki, müəllim, deyirəm ki, məsəl üçün 2 illik paketlər təklif edirəm. Deyir, mən onu 1 il öyrənə bilmərəm. Deyirəm, 1 il öyrənəndən sonra sən artıq ingilis dilində praktik eləməyəcəksən. Bitdi, 1 ildən sonra artıq nə üçün öyrənirsən bunu? Ya sən indi onu ona görə öyrənmirsənmi ki, gələcəkdə ondan daha çox istifadə edəyəsən? Ya məntiq bunu deyir də. Məsəl üçün mən bu ingilis dilini ona görə öyrənirəm ki, 2 ildən sonra bunu peşəkar həyatımda və digər məsələlərdə istifadə edeyim. Yəni bu gündən daha çox istifadə eləmək üçün bu gün çalışıram. O zaman niyə tələsirik? O zaman biz güvənək prosesə. Çünki nəticə yönümlü onda insan stresə düşür. Hər şey ölçür, baxır, 3 ay çatır, niyə danışa bilmirəm, niyə bunu bilmirəm. Proses yönümdə belə bir şey yoxdur. Adam sadəcə həyat tərzinə çevirir. 1 ay, 3 ay, 5 ay, 6 ay. 6 aydan sonra görürsən, dinləməm çox yaxşı səviyyədədir, amma danışım nisbətən güclü deyil olsun. Çünki doğrudan da belə olmalıdır. Və davam eləyir. Çünki gözləntisi onsuz da 6 ay deyildi, 3 ay deyildi. 1 il keçir, il yarım keçir, 2 il keçir və çox yaxşı bir səviyyələrə gəlir. Lakin bundan sonra da adam dayanmır. Çünki artıq onda ingilis dilini öyrənməsi bir həyat tərzinə çevrilib. Bax, mən Orxan Həsənov, yəni 9 il müəllim kimi ondan əvvəl də bir 6 il, yəni ən azı yadıma gələn, yəni tələbə kimi düşünsək, toplamda 15 ildir ingilis dili üzərində çalışıram. Amma heç bir zaman deməmişəm ki, mən bunu öyrəndim, bitdi. Hələ də hər gün çalışıram. Dərs niyyəti ilə deyil, kitablarım da ingiliscə, dinlədiklərim də ingiliscə, baxdıqlarım da ingiliscə, müəyyən qədər danışdıqlarım da ingiliscədir. Və hər gün də bunu istifadə etdikcə, necə ki dəmir işləndikcə dəyərli olur, işləməsə paslanır. Bax, bu da belədir. Ona görə sizdən xahiş edirəm, dil öyrənərkən nəticə yönümlü olmağı bir qırağa qoymaq lazımdır. Yenə deyirəm, IELTS falan alacaqsınızsa bu əla, nətəcə yönümlü olun. Lakin dili mənimsəmək istəyirsinizsə, dildə səlis danışmaq istəyirsinizsə, o zaman proses yönümlü olun. Beləcə daha az stres çəkəcəksiniz, daha az xərcə düşəcəksiniz və daha mükəmməl ingiliscə öyrənmiş olacaqsınız. Hər birinizə uğurlar.